Bilirsiniz, mən o biraz, yəni mənim o deyil, hobbi ya bir şeyin dəlisi olursa, mən hovuzun dəlisiyəm. Yəni mən üzüm üzürəm, sonra da bir həkim mənə dedi ki, üzəndə sən demə qollara muskul yığırsan da qollar çıxır. Mən də oradan açıq paltar geyinə bilmirəm, qollarım belə çıxır, biraz elə bir Ha, elə utanıram özü nazindirsən da. də. Sağ ol. İstəyirəm biraz nazik olun, üzümdə də nəsə eləmək istəyirəm, gözəl olun. Üzün Yəni, yaşadın. biraz. Sen de özün şartlarını Biraz. eşitliyatı sorayım. Üzün Biraz yaxşıdır. Sen çok üzün lazım. yaxşı İmanımız duruyorsun. var. Ya get İnsan elətdi. özü özünü. Get elətdi. Çek elə. İnşallah. Allah'ımız. Elbette. 5 günü dünyadır. Bəli, 3 ildən biz de. sonra ben bir de gelirim.